Müxtəlif bölgələrdən olan cüdo üzrə yeniyetmələrdən ibarət milli yığmamızın 15 üzvü dəqiqləşdirilməmiş qida zəhərlənməsi diaqnozu ilə Göygöl rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Bunlarda yüngül demək baş hərrənmə, ürək bulanma, qusma əlamətləri vardı. Yüngül demək hərarətli vəziyyət idi. Tibb işçilər tərəfindən müvafiq yardımlar olduqdan sonra normal vəziyyətdə 2 saatdan sonra müvəqqəti yaşadıqları Göygöl idman kompleksinə göndərilmişdi. Yeniyetmelerin zehirlendiği ihtimal edilen sözü gedən komplekse üst tutduq. Kompleksin direktor muavini Müzadil Həsənovun məsələyə münasibəti belə oldu. Uşaqlar 6-cı gündür buradadırlar. Qeyd edim ki, 80 idmançı burada qidalanır, burada qalır və əlavə olaraq Gəncə və ətraf yerlərdən bir 40-a yaxında idmançı burada gəlib iştirak edirlər və qidalanırlar. Burada yeməklə bağlı heç bir problemləri olmuyub, sadəcə həmin gün uşaqların o gənc idmançılarının qaçış günü olub, uzun məsafəyə qaçıblar, cross deyilən bir qaçışdır. Qayıtdıqda da bunların yəni soyuq su içmələrindən bağlı bir görüntülər var. Yəni bunlar o kranlardan, yəni o içməyə nəzərdə tutulmayan sulardan istifadə ediblər və ola bilər ki, həm hava şəraitinin dəyişdirilməsi, havanın suyun dəyişdirilməsi müəyyən bunlardan narahatlıq törədilib, ciddi bir təhlükə yoxdur, hamısını buraxıblar və axşam məşqinə də, mütləq əksəriyyəti axşam məşqində də iştirak ediblər və bugün də görürsünüz ki, hamısı sıradadır, hamısı məşqini davam edirlər, hamısından da söhbət eləmişik, heç bir narahatlıqları yoxdur. Artıq Qida Təhlükəsizliyi Agentliyində idmançıların güman edilən zəhərlənmə faktı ilə bağlı araşdırma başlanılıb. Baş verən hadisənin səbəbləri, eləcə də qida zəhərlənməsi olub-olmaması ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə müvafiq qurumların əməkdaşları tərəfindən araşdırmalara başlanılıb. Araşdırmalar yekunlaşdıqdan sonra nəticələri ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Faktla bağlı Göygöl rayon prokurorluğunda araşdırmalara başlanılıb.